Gürcüstanın Maliyyə Nazirliyinin İstintaq Xidmətində əməkdaşları keçirilən operativ istintaq tədbirləri nəticəsində ticarət işlərini qrup şəklində qanunsuz icrası vaxtı ilə 2 nəfərə yaxalayıblar. İstintaqla təsdiq olundu ki, ittiham olunanlar ticarət işləri üçün təyin olunan ödənişlərdən yayınmaq və qanunsuz materialları istifadə etmək məqsədi ilə dövlət qeydiyyatından keçmədən ticarət işləri ilə məşğul olublar. Xarici internet mağazalardan sistematik şəkildə bahalı saatları əldə edib daha sonra Gürcüstanda satıblar. İstintaqla o da təsdiq olundu ki, şübhəli şəxslər ümumi cəmdə qanunsuz ticarətdən 1 milyon yarım gəlir əldə ediblər. İstintaq Gürcüstanın Cinayət Məcəlləsinin 192 və 218 maddələrinin ikinci hissəsi ilə aparılır və 5 ildən 8 ilə dək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. Gürcüstanın Maliyyə Nazirliyinin İstintaq Xidmətində əməkdaşları keçirilən operativ istintaq tədbirləri nəticəsində ticarət işlərini qrup şəklində qanunsuz icrası vaxtı ilə 2 nəfərə yaxalayıblar. İstintaqla təsdiq olundu ki, ittiham olunanlar ticarət işləri üçün təyin olunan ödənişlərdən yayınmaq və qanunsuz materialları istifadə etmək məqsədi ilə dövlət qeydiyyatından keçmədən ticarət işləri ilə məşğul olublar. Xarici internet mağazalardan sistematik şəkildə bahalı saatları əldə edib daha sonra Gürcüstanda satıblar. İstintaqla o da təsdiq olundu ki, şübhəli şəxslər ümumi cəmdə qanunsuz ticarətdən 1 milyon yarım gəlir əldə ediblər. İstintaq Gürcüstanın Cinayət Məcəlləsinin 192 və 218 maddələrinin ikinci hissəsi ilə aparılır və 5 ildən 8 ilə dək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. Fevral saat 11:00-da Marneoli Bələdiyyəsinin Mədəniyyət Mərkəzində autizm haqqında məlumat xarakterli görüş keçiriləcək. Görüşdə autizm xəstəliyinin yayılmasından, diaqnostikasından və onu yetmə imkanlarından danışılacaq. Görüşə hər bir maraqlanan vətəndaş qatıla bilər. Görüşü Marneoli Bələdiyyəsinin Biz Fərqliyik Fondu, Müqəddəs Nino adına Tip Fondu, MMC Mirakulum və Mac Georgia Fondu təşkil edib. Fevral saat 11:00-da Marneoli Bələdiyyəsinin Mədəniyyət Mərkəzində Marneoli Bələdiyyəsinin dəstəyi və bir neçə fondun təşkilatçılığı ilə autizm haqqında məlumat xarakterli görüş keçiriləcək. Maraqlanan şəxslər görüşə qatıla bilər və maraqlandıqları suallara təfərrüatlı cavablar ala bilərlər. Fevralın 1-i Beynəlxalq Hicab Günü kimi qeyd edilir. Bugün dünya üzrə qadınlara hicab barədə məlumat verilir və onlar müxtəlif tədbirlərdə iştirak etməyə dəvət edilir. Hicab gününün qeyd olunması ilə bağlı fikrin müəllifi New York sakini Nazman Xandır. Bismillahirrahmanirrahim. Mehriban və bağışlayan Allahın adı ilə həməşə olduğu kimi yenəcə sizə təşəkkür edirəm ki, belə dini mərasimləri və əlamətlər günləri gündəmdə saxladığınız üçün. Hicab günüdür və təsadüf eləyib cümə gününə, mübarək bir günə. Hicab haqqında Quran-ı Kərimdə bir çox ayələr var, amma ən açıq hicaba dəlalət eləyən, hicabımı ifadə eləyən ayə Əhzab surəsinin 59-cu ayəsidir. Allah-u Teala Həzrət Peyğəmbərə buyuruyor ki, ey Peyğəmbər, öz xanımlarına, qızlarına və müminlərin yoldaşlarına deyilən ki, örtsünlər, hicablansınlar. Bu onun üçündür ki, onlar həm tanınsınlar ki, Peyğəmbər və mümin yoldaşıdırlar və həm də başqaları tərəfindən də əziyyət olmasınlar. Yəni, hicab xanıma bir dənə məhdudiyyətdir. Əslində, xanımın tanınmağıdır, xanımın iffətindən xəbər verən bir əlamətdir. Və bugün də cümə günüdür və bugünün münasibəti ilə də bütün dünya müsəlmanlarını təbrik edirəm və xanımları da təbrik edirəm və bütün dinlərdə olub. Yəni, Həzrəti İsa əleyhissalamın, Həzrəti xanım Məryəm səlamullah əleyhədən özünün hicab olub və bütün dinlərdə hicab örtmək fərqli formalarda olsa bütün dinlərdə olub. Adəm əleyhissalamdan bugünə qədər və İslamda da bunun kamil forması Quranda özünü göstərir müxtəlif ayələrdə və heç vaxt məhdudiyyət sayılmayıb. Hətta qadının bir şərəfi, izzəti və şəxsiyyətidir. Nazmanın bu ideyası bütün dünyadan dəstək alıb. Onun qrupunun hazırladığı broşürlər 22 dildə tərcümə olunub. Bildiyiniz kimi bugün dünya müsəlmanlar qadınlarının hicab günüdür. Bugünlə əlaqəli, həm də cümə günüdür. Sevindiricidir ki, bugün cümə gününə təsadüf elədi. Bütün dünya qadınlarını və xanımlarını təbrik edirəm. Allah'a
yaşı vardı. 1 fevral Dünya Kitap Oxumaq Günüdür. Gürcüstanda bugün artık 4 ildir qeyd edilir. Dünya Kitap Oxumaq Gününe Marneul Belediyesi de koşuldu. İctimai Kitabxananın karşısında bugünle əlaqəli kiçik tədbir təşkil olunmuştu. Marneuli Belediyesi'nin İctimai Kitabxanası Dünya Kitab Oxumaq Gününe katılarak bu günü qeyd edir. Təşkil etdiyimiz tədbirdə gənclər və maraqlanan vətəndaşlar kitablardan şeirlər, poemalar və müxtəlif əsərlərdən parçalar oxudular. Gənclər bir neçə şeir, poema və əsərlərdən parçalar oxudular. Bugün Marneuli Dünya Kitab Oxumaq Gününə qoşulub. Kitab mənim üçün çox önəmlidir. Çoxlu kitab oxumaq və kitaba sevgi bəsləməyi hər kəsə tövsiyə edirəm.